Deməli, uşaqlar Xəzərlər. Biz bugünkü kimi başqa dövlətlərdə Xəzərlər haqqında çoxlu məlumatlar görmüşdük. Hansı ki, Xəzərlər türk mənşəllidirlər, Aşina soyundan idilər və 650-ci illərdə hansı ki, keçmiş Qərbi Göytürk dövlətinin, baxın burada, ərazisində yaranmışdılar. Ona görə Göytürklərlə Xəzərlərin oxşar cəhəti nədir? Aşina soyundan olmalardır. Dediyimiz kimi Xəzər dövləti 7-ci əsrin 50-ci illərində yaranmışdı. Yəni ki, 650-yə qədər olan hadisələr Xəzər tayfasına, 650-dən sonra isə Xəzər xaqanlığına, yəni Xəzər dövlətinə aid olan hadisələrdir. Məsələn, Xəzərlərin Azərbaycana ilk yürüşü neçənci ildə idi? 629, 630. Baxın, həmin vaxtda Xəzərlər dövlət olmayıb. Nə olub? Xəzər tayfası olub. Bundan başqa, Göytürklərdə İstəmi Yabqunun Xəzərləri tabe etməsi yenə də Xəzər dövlətinə düşmür. Nə üçün? Çünki 6-cı əsrdən söhbət gedir. Orada da Xəzər nədir? Tayfa idi. Yəni, bunları yadda saxlayın. 650-dən sonra olsa isə Xəzər xaqanlığı deyə bilərsiniz. Deməli, Xəzərlərin yaranmasında Xəzər, Barsil və Sabir türkləri iştirak etmişdi. Yəni, onların birləşməsi nəticəsində yaranmışdı. Xəzər dövlətinin paytaxtı 1-ci Bələncər, daha sonra Səməndər, daha sonra isə də ən sonuncu İdil şəhəri olmuşdu. Xəzərlərdə birinci şəxs elə Xaqan, yəni hökmdarın özüdür. İkinci şəxs isə Xaqan bəy olmuşdu Xəzərlərdə. Hansı ki, biz bunu Göytürklərdə də görmüşdük. Göytürklərdə birinci şəxs yenə Xaqan, amma ikinci şəxs Yabqu gəlirdi. Bunu yadda saxlayın. Xəzərlər dediyimiz kimi türk mənşəlidir. Dövlət dili də ki, Xəzər türk dili olmuşdu. Hansı ki, Xəzərlərin qonşuluğunda böyük Bulqar dövləti var idi. Siz bunu dərsliklərdə, yəni ki, məktəbdə keçirsiniz, amma bizə bir aidiyyatı yoxdur o dövlətin. Hansı ki, bu böyük Bulqar dövləti zəifləyəndən sonra Xəzər dövləti yavaş-yavaş öz ərazisini inəməyə başlamışdı, genişləndirməyə başlamışdı. Xəzərlər bir sıra dövlətlərlə mübarizə aparmışdı. Bunlardan biri, baxın uşaqlar, Sasanilər idi. Bunu yaddan çıxartmayın. Sasanlərlə Xəzərlərin müharibəsi var. Hansı ki, biz bunu Azərbaycan tarixində keçməsək belə Xəzər dövlətində keçirik. Sasanlərlə Xəzərlərin müharibəsi nəticəsində Xəzərlər Sasanilərin, baxın, Cənubi Qafqazda, baxın, burada möhkəmlənməsinin qarşısını aldılar. Cənubi Qafqaz deyəndə də biz həmişə demişik ki, hara nəzərdə tutulur? Ermənistan, Azərbaycan və Gürcüstanın ərazisi. Bundan başqa Xəzərlərin ərəblərlə müharibəsi var. Bunu keçmişsiniz. Hansı ki, bir əsrə, yəni ki, 100 ilə yaxın müharibə aparıblar. 7-ci əsrdə başlayıb, 8-ci əsrin sonunda isə bu müharibə bitib və Xəzərlər ərəblərin bütün sülalələrlə, həm Rəşidi xəlifələrlə, həm Əməvilərlə, həm də ki, Abbasilərlə müharibə aparıblar. Hansı ki, orada Bələncər döyüşləri, Savalan döyüşü, Hilat döyüşləri olub. Mən bunu sizdən hamısını soruşacağam. Keçmişik bunları. Uşaqlar, Xəzər-Ərəb müharibəsi nəticəsində Xəzərlər ərəblərin, baxın bura, şərqi Avropaya getməsinin qarşısını aldılar. Hansı ki, ərəblər bizi keçib, baxın bura Azərbaycanda, bizi keçib hara getmək istəyirdilər? Şərqi Avropaya üst tutmaq istəyirdilər, amma Xəzərlər buna imkan vermədi. Yəni, biz buradan da görürük ki, Xəzər dövləti harada yaranmış? Şərqi Avropada yaranmış. Baxın, bura şərqi Avropadır. Və biz buradan görürük ki, Avropa Hun dövləti ilə, yəni Attilanın, Balamirin dövləti ilə Xəzər dövlətinin oxşar cəhəti nədir? Həm türk mənşəlidirlər, həm də şərqi Avropada yaranmalarıdır. Bundan başqa Xəzər dövləti Albaniya ilə də müharibə aparıb, hansı ki, Kür döyüşü olmuşdu, onunla müqavilələri falan var idi, Cavanşirlə, bax, bunların hamısını soruşacağım sizdən. Deməli, Xəzər asayişi dövrü var. Hansı ki, bu dövr 8-ci əsrdə başlayır, 9-cu əsrdə bitir Xəzərlərdə. Bu zaman Xəzərlər Slavyanlarla mübarizə aparır, daha sonra Slavyanlara ərazi verir və Slavyanlardan xərac almışdı Xəzərlər. Bunu da yadda saxlayın. Deməli, bundan başqa Xəzərlərdə bir din var idi, hansı ki, müsavilik dini idi. Bunun digər adı Yəhudilikdir. Bu din hansı neçənci əsrdə, 8-ci əsrdə Xəzərlərdə dövlət dini olmuşdu. Həmçinin Xəzərlərin ordusu güclü idi. Bu güclü ordu nəyin hesabına yaranırdı? Birinci, Xəzərlər ticarətdən əldə etdikləri gəlirləri, başqa ərazilərdən əldə etdikləri sərvətləri, daha sonra gömrük vergilərini, tabe etdiyi xalqlardan aldıqları vergiləri hamısını nəyə yönləndirirdilər? Orduya yönləndirirdilər. Yəni, bütün xərclər orduya xərclənirdi. Ona görə güclü ordusu var idi.
Amma bütün bunlara baxmayaraq, artıq 10-cu əsrdə Xəzər dövləti zəifləməyə başladı. Zəifləməyin səbəbi nə idi? Birincisi təbii ki də 100 ilə yaxın olan Ərəblə Xəzər müharibəsi idi. Bu müharibə dövləti zəiflətmişdi. Gör nə qədər müharibə aparmışdı bunlar. İkincisi bir türk tayfası olan Peçenik tayfaları var idi ki, bunlar Xəzər dövlətinin üzərinə tez-tez yürüşlər edirdilər. Bu Peçenikləri biz sonra başqa dərslərdə, Səlib yürüşlərində də görəcəyik. Üçüncü səbəb də ki, bütün dövlətlərdə, bu dövrün bütün türk dövlətlərində olduğu kimi dini pərakəndəlik idi. Bütün bunlar dövlətin zəifləməsinə səbəb oldu. Bu zəifləmədən də Svyatoslav, hansı ki Kiyev knyazı, yəni ki Slavyanların başçısı olan Svyatoslav neçənci ildə 965-ci ildə, yəni ki 10-cu əsrin ikinci yarısında Xəzərlərin üzərinə hücum edərək onları neynədi? Süquta uğratdı. Və bu da qarətçi yürüşü idi. Yəni Svyatoslavın yürüşü qarətçi yürüşü idi. Və bununla da Xəzər dövləti süqut etdi. Amma biz Xəzərlərin adını tayfa kimi 12-ci əsrə qədər görəcəyik. Məsələn, Şəddadi hökmdarı Fəzl ibn Məhəmməd, hansı ki Xəzərlərlə mübarizə aparmışdı. Fəzl ibn Məhəmməd də 998-dən sonra hakimiyyətə gəlib. Görürük ki, burada Xəzər dövlət deyildi. Nə idi? Xəzər hələ tayfa idi. Yəni Xəzər tayfa idi. Çünki dövlət süqut etmişdi artıq. Ona görə deyirik ki, biz 12-ci əsrə qədər mənbələrdə Xəzərlərin adı görülür, amma necə? Tayfa kimi. Çünki artıq süqut etmişdi. Bundan başqa, uşaqlar, baxın, Şirvanşahlar, daha yaxşı yazaq, Şirvanşahlar, Sacilər, bir də ki, Xəzərlər. Baxın, bunların üçünün də oxşar cəhəti Slavyanla mübarizədir. Yaxşı, bunu qeyd edin. Xəzər, Şirvanşah, Sacə. Slavyanlarla mübarizə. Məsələn, Venn diaqramda falan düşər ona görə.